Vovazda eksklyuziv. Mən də ailə qurum, evlənim gərək. Anam arzuluyur, nəvəsi olsun. Biraz rəhm eləsin, gözləsin fələk, yerinə yetirim, canımı alsın. Razıyam bu şirin canımdan keçim, mənə oğul versin yaradan ekiz. Onlara ölməyən iki ad seçim, biri Fərid olsun, biri Mübariz. Bu mənim arzumun hələ biridir. Adları seçmirəm mən elə belə. Desinlər Mübariz sağdır, diridir, Fərid də yaşayır, ölməyib belə. Sübut elədilər nədir igidlik. Bu bir həqiqətdir, inanıram mən. Ən böyük zirvədir, addır şəhidlik. Adımı çəkməyə utanıram mən. Çünki o zirvəyə, o ada layiq nə böyük zirvə var, nə də ki ad var. Kim olsa o ada dünyada layiq, Allahın rəhməti o kəsə olar. Bu qədər yazmağın nə xeyri var ki? Bunu düşünürəm bir neçə gündür. Vətənə sədaqət, vətənə sevgi varlı üçün deyil, kasıb üçündür. Var bir arzum ki bu dünyada namaz üstə ölüm, bir ölüm istəyirəm, sadə namaz üstə ölüm. Qeyrətli oğul yetişdirmisən neçə ey vətən. Üç rəngli bayraq olub həmən kəslər üçün kəfən. İkinci anamdırsa vətən mübariz kimi mən, vətən uğrunda ölüm, ya da namaz üstə ölüm. Var bir arzum ki bu dünyada namaz üstə ölüm, bir ölüm istəyirəm, sadə namaz üstə ölüm. Etmək olmaz dini imanı oyuncaq dillə. Əməllərim gələ bilmir hələ ortaq dillə. Əməlim dilimlə düz gəlməyir, ancaq dillə. Etməklə deyil ki ifadə namaz üstə ölüm. Var bir arzum ki bu dünyada namaz üstə ölüm, bir ölüm istəyirəm, sadə namaz üstə ölüm. Kərbəla çöllərini tutdu Rüqəyya ahı. Bizə 72 nəfərlə gəlib eşqin rahı. O Hüseyn ibn Əlidir şühədalar şahı. Nə gözəldir quru səhrada namaz üstə ölüm. Var bir arzum ki bu dünyada namaz üstə ölüm, bir ölüm istəyirəm, sadə namaz üstə ölüm. Sığınan haqqa tərəf haqqı sevənlərdəndir. Təkdir Allah, ortağı yoxdur deyənlərdəndir. Peyğəmbər olanların Məhəmməd ibrətlisidir. Deyib ümmətimin Əbu Bəkir mərhəmətlisidir. Osman həyalısıdır, Ömər ədalətlisidir. Əli isə ən dəqiq qərar verənlərdəndir. Sığınan haqqa tərəf haqqı sevənlərdəndir. Təkdir Allah, ortağı yoxdur deyənlərdəndir. Əli peyğəmbərəm iman et deyincə Mustafa, sormadan atasına iman gətiribdi Mürtəza. Sormayıb atama çünki həyata mən gələndə Xuda, deyib iman gətirən iman edənlərdəndir. Sığınan haqqa tərəf haqqı sevənlərdəndir. Təkdir Allah, ortağı yoxdur deyənlərdəndir. Allah yaradan canlıdan aqildir tək insan, şeytan zilidində nə qədərdir mələk insan. Allah yaradıbdır səni ey bəndə namaz qıl. Allaha olan borcunu qaytar bu təmiz yol. Allah yaradıbdır bizi Allaha quluq qul. Qılsın namaz Allaha əyilsin gərək insan. Allah yaradan canlıdan aqildir tək insan, şeytan zilidində nə qədərdir mələk insan. Tək Allaha məxsusdur həyat, hökm fərmanı. Allah yaradıbdır əvvəlcə fani dövranı, ondan sonra dövrana bəxş edibdir insanı. Ən son yaranan möcüzə imiş demək insan. Allah yaradan canlıdan aqildir tək insan, şeytan zilidində nə qədərdir mələk insan. İçmirəm, içkiyə salmıram tamah. Ayılıb çəkməyim deyə xəcalət. İçki belə şeydir, əvvəli günah, ortası sərxoşluq, sonu fəlakət. Demə anlayırsan, başa düşürsən, anlamaq kifayət eləmir axı. İçəndə borcunu fikirləşirsən, 100 fikir bir borcu ödəmir axı. Dərd elə şeydir ki, dərdi gətirər. İçdikcə çoxaldar dərdləri içki. Dua et Allaha, ruzi yetirər. Sən haçan istədin o vermədi ki? Vol A. Qadın var yüzünün məhəbbətidir. Geyinir əyninə gündə bir zibil. Qadını ucaldan ləyaqətidir, qadını ucaldan kabloku deyil. Ölmək istəyirəm, həyat budursa. Hamı bu həyatın bir qonağıdır. Qadının hicabı namusudursa, kişinin hicabı göz qapağıdır. Aldığım adi bir quru nəfəsi təzədən geriyə qaytarıram mən. Demək ki, heç nədir həyat həvəsi, həyatda nə vəfa axtarıram mən. Heç kim özü ilə heç nə aparmır. Ölümün çox ağır bir əzabı var. Təkcə ölməklə də işim qurtarmır. Axı əməlimin haqq hesabı var. Mən dəyişməyəcəm, belə qalacam. Necəsən, elə də qalmağa başla. Sabahdan başqa bir insan olacam deyincə bu gündən olmağa başla. Sənin əlindədir, əgər istəsən, bir gözüm sevgimi anlada bilər. Əgər istəməsən, sevmirəm desən, bir söz o bir gözü ağlada bilər. Hər gecə mahnıya qulaq asıram. Xəyallar möhtəşəm, arzular eyni. Yadıma düşürsən deyə susuram. Mahnılar fərqlidir, duyğular eyni. Gizlicə qıraqdan baxıram sənə. Cəsarət etmirəm yaxına gəlim. Hər dəfə uzaqdan baxıram sənə. Bir addım getmirəm yaxına gəlim. Amma istəyirəm yaxından görüb halıma yanasan, acıyasan sən. Bu bədbəxtliyindən ibrət götürüb xoşbəxtlik içində yaşayasan sən. Gedəndə hərbiyə mən sənə ürək, sən mənə söz verib yaxşı yol dedin. Dedin gözləyəcəm sən gələnədək, çox eyib 6 ay məni gözlədin. Mənim 6 ayım başa çatanda onun subaylığı başa çatırdı. Mən yazıq əlimdə silah tutanda o başqa birinin əlini tuturdu. 1 il 6 ayda 3-6 ay var. Birinci 6 ay çətin olmadı. 2-6 ayı çəkdim intizar. Nə dözüm qalmadı, nə can qalmadı. Gecə olan kimi xəyal qurardım, səni düşünərdim səhərə kimi. Səhər də yerimdən güclə durardım, taqətim olmazdı yığım yerimi. Ürəyim payına düşəni seçib, xəyalın yaşadır məni hələ də. Ayrılığımızdan 6 il keçib, unuda bilmirəm səni hələ də. Bir arzum, diləyim var sənə yaxşı. Sən indi evlisən, 2 övladın. Vəfasız çıxmasın heç kimə qarşı, sənə oxşamasın tək övladın. Çox güvənmə, bu kainat bu gün vardır, sabah yoxdur. Gün bu gündür, fani həyat bu gün vardır, sabah yoxdur. Əl tut məzlum olanlara, əl tut fəqir olanlara, qazandığın 5-10 manat bu gün vardır, sabah yoxdur. Dostun da fanidir sən tək, gələr qalmaz, gedər gəlməz, xəbər bil ondan hər saat, bu gün vardır, sabah yoxdur. Pulun varsa var hörmətin, yoxdursa yoxdur hörmətin. Pullandırsa hörmət, plat, bu gün vardır, sabah yoxdur. Bayram tutub durmaz demə, dövran onun dövranıdır. Köçər bir gün edər vəfat, bu gün vardır, sabah yoxdur. Köçər bir gün edər vəfat, bu gün vardır, sabah yoxdur. Bu gün vardır, sabah yoxdur.